Salam, Azərbaycan dilində xəbərlər proqramı MOAMDE-nin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarova. Bugünkü brifinqdə Milli Hərəkatın özü Niqa Melliya Milli Hərəkat güc birlikdədirin parlamentdə daxil olmayacağını bildirdi. Onun sözlərinə görə azad mühitdə yeni seçkilərin keçirilməz tələbi dəyişməz olaraq qalır. Partiya lideri Georgi Vaşadze quruculuq strategiyasına parlamentə daxil olmayacağını dedi. Gerçi 10-cu çağırış parlamentinə daxil olmayacaq. Partiya lideri David Bakracanın sözlərinə görə Avropalı Gürcüstan da parlament mandatını rədd edir. Və 31 oktyabr 2020-ci il seçkiləri ədalətinin olmadığını qeyd edir və Gürcüstan xalqının iradəsini əks etdirmədiyini deyir. Müxalifət partiyalarının nümayəndələri ATƏT-in müşahidəçilik missiyasının rəhbəri ilə görüşdülər. Onların sözlərinə görə seçkilər saxtalaşdırılıb və buna dair konkret faktlar da mövcuddur. Müxalifət missiyasının yekun hesabatının daha sərt olacağına və müxalifətin onlara təqdim edəcəyi pozuntuları hesabatda əks olunacağına ümid edir. Partiya nümayəndələrinin sözlərinə görə onlar Silyan Stirkin legitimlik məsələsinin missiya tərəfindən qiymətləndirilməməsinə dair mövqeyini dinləyə bilər və o bildirib ki, bu Gürcü xalqının qərar verəcəyi məsələdir. Müxalifətin boykotuna hakim komanda münasibət bildirib. Gürcü arzusunda hesab edirlər ki, müxalifət bu bəyanatı tələsik qəbul edib. Partiyadan ümid edirlər ki, son olaraq müxalifət qanunverici orqanın fəaliyyətində iştirak edəcək. Əgər müxalifət boykot rejimində qalsa və seçkilərin ikinci turunda iştirak etməməsi halında nə olacaq? Bu məsələyə dair parlamentin prosedur komitəsinin sədri bəyanat verib. Hakim komandadan bildirirlər ki, ikinci tur istənilən halda keçiriləcək və parlamentin səlahiyyəti sual altında deyil. Çünki Gürcü arzusun qanunverici orqanı fəaliyyət göstərməsi üçün kifayət qədər mandatı var. MSK-nın ilkin göstəriciləri və səslərinin 100%-nin sayılmasından sonra parlamentə 9 partiya daxil olacaq. İlkin göstəricilərə görə Gürcü Arzusu Demokratik Gürcüstan 48,15% ilə liderdir. Vahid Milli Hərəkat isə 27,14% səs toplayıb. Digər siyasi birliklərin seçki nəticələri belədir. Avropalı Gürcüstan 3,78%, Lilo Gürcüstan Naminə 3,15%, Gürcüstan Vətənpərvərlər Alyansı 3,14%, Quruculuq Strategiyası 3,15%, Gerçi 2,89%, Aleqoli Saşvili Vətəndaşlar 1,33%, Gürcüstanın Leyboristi partiyası 1%. Seçkidə iştirak edən digər partiyalar 1%-li kətdə aşa bilməyə bilər. Avropa parlamentarları Gürcüstanı parlament seçkilərinin uğurla keçirilməsi münasibəti ilə təbrik edirlər. Bu barədə 4 Avropa parlamentarının birgə bəyanatına qeyd olub. Onların qiymətləndirməsinə görə mətbuat və siyasi landşaflar yenə də olduqca qütblüdür. Bu, bütün tərəflərin sərt ritorikası ilə əks olunmuşdu. Lakin 2008-ci ilin prezident seçkiləri öncəsindən fərqli olaraq daha az miqyasda. Bu isə müsbət qiymətləndirilir. Avropa parlamentarları bütün tərəfləri sakitliyə çağırırlar. Qeyd olunan bəyanata cavab olaraq Avropa parlamentarlarına Gürcüstanın baş naziri minnətdarlığını bildirir. Seçki qutusunda insanların səsi eşidildi və qalib gələn partiya xalq mandatında böyük məsuliyyətlə yanaşacaq deyə Qaxariya Twitterdə yazır. Avropa Birliyi də bəyanat yayır. Avropa Birliyi Xarici Fəaliyyət Xidməti mətbuat katibi pandemiyan yaratdığı çətin şərtlərə baxmayaraq seçkilərin birinci turunun yenilənmiş bir seçki sistemi və yüksək seçici iştirakı ilə keçirildiyini söylədi. Ümumiyyətlə, əsas azadlıqların qorunulduğunu söylədi. Lakin müşahidəçilər seçkilərin keçirilməsinə seçici təzyiqlər və hakim partiya ilə dövlət arasındakı sərhədlərin geniş miqyasda pozulması iddialarının təsir etdiyini qeyd etdilər. ABŞ səfirliyi ATƏT-in ilkin qiymətləndirməsini bölüşür və parlament seçkilərinin rəqabət şəraitdə və ümumilikdə təməl azadlıqlara hörmətlə keçirildiyini bildirir. Seçki prosesini pozmaq cəhdləri qeyd alındı. Seçiciləri qorxutmaq, rüşvət almaq, bülletənlərin gizliliyinin pozulması, seçki müşahidəçilərinə və jurnalistlərə qarşı zorakılıq faktları. Birləşmiş Krallıq Gürcüstanda seçkilərin rəqabətçil və müstəqil mühitdə keçirilməsi ilə bağlı yekun nəticələri ilə razılaşır. Xarici Birlik və İnkişaf Nazirliyi Avropa və Amerika məsələləri üzrə Wendy Morton Gürcüstanda keçirilən parlament seçkilərinə öz Twitter səhifəsində münasibət bildirib. O tərəfləri seçkilərin ikinci turunu ədalətli və qanuna tam əməl olunaraqdan keçirməyə səsləyir. Bu, onun qeyd etdiyinə görə Gürcüstanın qlobal xarici istəkləri ilə tam uzlaşmış olacaq.
Gürcüstanda 1852 yeni koronavirusa yoluxma halı aşkar edildi. Daha 7 pasiyent dünyasında işte 657 hal, Tbilisi'de 389, Acaristan'da 441 isə İmerət'də qeyd alındı. Qeyd etmək lazımdır ki, bir gün ərzində 1696 nəfər sağaldı yoluxmanın artması səbəbindən epidemiologlar əhalini tövsiyələrə əməl etməyə çağırır. Bir gündə 389 koronavirusa yoluxma halının aşkarlandığı Acaristanda vəziyyət hələ də çətindir. Gürcüstanda vəfat edən 7 pasiyentdən 6-sı Batumidə müalicə olunurdu. Onlar 75 ilə 91 yaş arasında olan pasiyentlər idilər və kəskin pnevmoniyaya əlavə olaraq yanaşı xəstəliklərdən də əziyyət çəkirdilər. 210 yoluxan şəxs Batumi Respublika xəstəxanasına müalicə alır. Onlardan 46-sı reanimasiya şöbəsinin 15-i isə süni tənəffüs aparatına qoşulu vəziyyətdədir. Bugündən itibarən peyvənd kabinələrinin fəaliyyət göstərdiyi bütün poliklinikalarda risk qruplar üçün qrip peyvəndləşməsi mümkün olacaq. Peyvənd ehtiyatı bütün həftə boyu tədarük olunacaq. Əmirən Qanqrelidze risk qrupa daxil olan vətəndaşlara müraciət edərək onları noyabrın 20-sinədək peyvənd olmağa çağırıb, çünki immunitetin formalaşması üçün 2 həftəyə dək müddətə ehtiyac var. Qrip mövsümü isə noyabrın sonundan qüvvə əminir və onun pik həddi dekabr ayına gözlənilir. Baş nazir özünü təcrid edib. Görgi Qaxaryanın şəxsi mühafizəsinin daha iki əməkdaşının koronavirusa yoluxması müəyyən olunub. Baş nazir bu barədə öz Facebook səhifəsində yazıb. Təəssüf ki, mən hazırda fərqli rejimdə işləyəsi oluram, deyə Görgi Qaxarya qeyd edir. Həmçinin qeyd etmək lazımdır ki, Natya Turnava da özünü təcrid edir. Azərbaycan Müdafiə Nazirliyi Ermənistan ordusunun daha bir hərbi təyyarəsinin məhv edilməsi barədə məlumat yayır. Bakıdan bildirilib ki, qarşı tərəf Zəngilan istiqamətinə hücuma cəhd göstərib, lakin uğur qazanmayıb və 30 hərbiçini itirib. Azərbaycan Müdafiə Nazirliyi Ermənistan ordusunun hərbi texnikası məhv olunması ilə əlaqədar məlumat yayır. Dağlı Qarabağda hərbi əməliyyatlar davam edir. Erməni mətbuatının məlumatından görə toqquşmalar cəbhə xətti boyunca müxtəlif intensivliklərlə davam edir. Ermənistan Müdafiə Nazirliyinin məlumatına görə tanınmayan Dağlı Qarabağ hərbiçiləri qarşı tərəfin bir neçə kolonasını aşkarlayaraq məhv ediblər. Bu sizə bugünü çatdıracağım son xəbərdir. Sizinlə sabaha dək sağ olaşıram. Sağ olun, salamat qalın.